Bugün günorta saatlarında Şamaxıda başlayan güclü külək fəsadlar törədib. Şəhərin Şərifzadə və Rəsul Rıza küçələrinin kəsişməsində küləyin təsirindən ağac qırılıb. Güclü külək nəticəsində qəzalı vəziyyətə düşmüş ağac kəsilərkən daha böyük qəzaya səbəb olub. Belə ki, şəhərin Şərifzadə küçəsində ağac kəsilərkən iki dirəyə aşıb. Nəticədə naqillər yola düşüb. Şəhərin bir neçə hissəsinə elektrik enerjisinin verilişi müvəqqəti olaraq dayandırılıb. Gəldim, kəsdim, onlar da daxçılar saldılar yerə, düşdü tokun üstünə. Eləcə də küçədə avtomobillərin hərəkətinə maneə yaranıb. Əraziyə aidiyyatı qurumların əməkdaşları cəlb olunub, aşan ağaclar doğranaraq ərazidən yığışdırılıb.